teatr artist Tahir İmanov çıxış etdi. Cənab prezident, çox hörmətli Mehriban xanım, ilk növbədə təşəkkürümüzü bildiririk ki, bizi KVN şikləri bu gözəl tədbirə dəvət eləmişsiniz. Bir daha fürsətdən istifadə edib hamımızın adından təşəkkürümüzü bildiririk ki, KVN-in ən çətin illərində bizə dəstək olmuşsunuz. Məhz sizin sayənizdə Parniz Baku KVN komandası ən yüksək zirvələrə qalxıb, əsrin çempionu adını qazanıb və bugün də biz KVN-i yaşadırıq. Təbii ki, teatrımızın çərçivəsində mən heç vaxt özüm üçün xahiş eləməmişim, bugün də xahiş eləməyəcəm. Ancaq nəzərinizə çatdırmaq istəyirəm ki, bu son illərdə bizə qoyulan qadağalara baxmayaraq biz aktiv fəaliyyətimizi davam etdiririk və bunun nəticəsi kimi Leyla xanımın köməkliyi ilə biz Rusiyada çox böyük filmi təqdim elədik. Nəinki Rusiyada, MDM-nin 9 ölkələrində bu film kino yayımı hüququ aldı. Hal-hazırda ikinci film üzərində işləyirik. İkinci dünya müharibəsi qəhrəmanı olan, milliyyətçi Azərbaycanlı olan Əhmədiyyə Cəbrayılov haqqında film üzərində işləyirik. Daha dəqiq desəm, Rusiya prodüserlər gildiyasının prezidenti Renat Dövlətyarov, ondan sonrasına Rusiya Fond Kino adlı bir qurumu var, onların razılığını almışıq. Hörmətli səfrimiz Polad Bülbüloğlu bu haqda Rusiya Mədəniyyət Nazirliyinə də məktub yazıb, onlardan da müsbət cavab almışıq. Hətta Rusiyanın Rusiya 1 kanalı bu filmin 4 seriyasında maraqlıdır ki, maraqlanır ki, film orada da işıq üzü görsün və bildiyiniz kimi 2020-ci ildə bütün bəşəriyyət faşizm üzərində qələbəsinin 75 illik yubileyini qeyd edəcək. O cümlədən də biz, Azərbaycan Respublikası. Ona görə sizdən xahiş edirəm ki, bizə bu işdə yardımcı olasınız. Bir neçə biznesmenlərə, tanınmış iş adamlarına müraciət eləmişik, amma hamı bir nəfər kimi deyir ki, qadağalarımız olmasaydı kömək eləyərdik. Sizdən xahiş edirik ki, bizə bu işdə yardımcı olasınız. Əgər imkan olsa, başqa bir görüşdə biz bu haqda daha ətraflı məlumat verə bilərik. O cümlədən teatrımızın aparıcı aksiyonları üçün Bəhram Bağırzadə və Cabir İmanov üçün Fəxrad sizdən xahiş edirəm. Çünki biz heç bir dövlət qurumunun balansında deyilik. Ona görə bu sistemi bilmirik. Bu sistem həyata necə keçirilir? Məktublar necə yazılır? Fürsətdən istifadə edirib sizdən xahiş edirəm. Sonuncu xahişim də odur ki, bu il mənim babam bəstəkar Süleyman Ələsgərovun 95 illiyi qeyd olundu. 90 illikdə də ailəmiz olaraq cəhd göstərib sizə məktub yazdıq, amma bilirik ki, o məktublar çatmadı. Sağ olun ki, 80 illik yübileyində siz onun adını əbədləşdirdiniz, məktəbə ad verildi. İmkan varsa Süleyman Əsgərovun adına bir küçə də versəz, biz çox şad olaraq. Bir daha fürsətdən istifadə edib sizə, cənab prezident, sizə, hörmətli Mehriban xanım, təşəkkürümüzü bildiririk. Tahir İmanovun sözlərini də mən şərh etmək istərdim. Mən bilmirəm, mən soruşdum Əbülfəz Qarayevdən, kim qadağa qoyub sizə? Sizə heç kim qadağa qoya bilməz. Hər kim qoyub qadağa deyilən bu qadağını biz aradan götürək. Özəl telekanallar qoyub qadağa. Özəl telekanallar. Hesab edirəm ki, onlar səhv ediblər və onlara da məsləhət görürəm, tövsiyə edirəm ki, əgər bu qadağa doğrudan da varsa, bu tamamilə götürülməlidir və sizin kimi istedadlı insanlar üçün hesab edirəm ki, bütün televiziya kanalları açıq olmalıdır. Təşəkkür edirəm. Mən şadam ki, bu məsələni sən qaldırmışsan, çünki burada görünür ki, hansısa anlaşılmazlıq olub. Yəni, dövlət xətti ilə sizə heç bir qadağa qoyula bilməz. Sizi mən artıq 20 ildən çoxdur ki, tanıyıram və əvvəlki illərdə yaxşı təmaslarımız olubdur. Bugün də sizin fəaliyyətinizi izləyirəm, mənə müntəzəm olaraq məlumat verilir gördüyünüz işlərlə. Şadam ki, siz öz fəaliyyət dairəsini genişləndirirsiniz, siz çox istedadlı insanlarsınız və Azərbaycan xalqı sizi çox sevir.
Ki, qaldı Süleyman Ələsgərovun adının əbədiləşdirilməsi ilə bağlı bugün göstəriş verirəm Bakı Şəhər İcra Hakimiyyətinə ki, Süleyman Ələsgərovun adına küçə verilsin. Siz də əlaqə saxlayın Şəhər İcra Hakimiyyətinin başçısı ilə küçənin seçilməsində sizin ailəniz də mütləq iştirak etməlidir. Təşəkkür edirəm. Xalqı qarşısında